Salam dəyərli izləyicilər. Bugünkü videomuzda baş və budaq cümlənin növlərinə aid onlarla bağlı bir neçə testin izahına nəzər salırıq. Keçid alaq sualımıza. Hərgah onlar gəlməsələr işlərimiz korlana bilər. Cümləsində budaq cümləni baş cümləyə bağlayan vasitələr. Bilirik ki, güzəşt və şərt bağlayıcıları ilə bağlanan cümlələrdə birinci budaq cümlə, sonra isə baş cümlə gəlir. Həm də burada şərt şəkilçisi, sadəcə şəkilçisi də var, gəlməsələr. Bu da göstərir ki, birinci budaq cümlə gəlir. Və deməli, budaq cümləmizdə işlənibdir tabelik bağlayıcısı hərgah, bir də şərt şəkilçisi, sadəcə. Deməli, cavabımız B variantı. Bu vasitələr budaq cümləni baş cümləyə bağlayıb. Haradan ki cavab gözləyirdin, oradan əlini üz cümləsində budaq cümləni baş cümləyə bağlayan vasitə. Biz bilirik ki, sual əvəzlikləri haradan, nə, niyə tipli sual əvəzlikləri budaq cümlədə işlənir və bağlayıcı söz adlanır. Onun qarşılığında işlənən işarə əvəzlikləri və ora-bura tipli yer zərfləri isə əvəzlik qəlib, yaxud da ki, qarşılıq söz adlanır. Deməli, birinci cümləmiz budaq cümlə, ikinci cümləmiz baş cümlədir. Budaq cümləndə baş cümləyə bağlayıb, bağlayıcı söz. Haradan ki, bağlayıcı sözü. Keçid alaq növbəti sualımıza. Hansı budaq cümlə əvəzlik qəlibsiz işlənə bilməz? Birbaşa cavabı desək, xəbər. Budaq cümləsidir ki, heç vaxt əvəzlik qəlibsiz işlənə bilmir. Yerdə qalanlar isə həm əvəzlik qəliblə işlənə bilər, həm də işləməyə bilər. Məsələn, mübtədə budaq cümləsini desək, bir misal çəkək. Bu, mənə maraqlıdır ki, bu işlərin öhdəsindən sən necə gəlirsən? Belə bir cümlə. Burada birinci işlətdiyimiz bu, əvəzlik qəlibdir və baş cümlədə işlənmişdir. Mənə maraqlıdır ki, bu işlərin öhdəsindən necə gəlirsən? Burada isə biz əvəzlik qəlibsiz mübtədə budaq cümləsi işlətdik. Yaxud tamamlıq budaq cümləsini misal çəkə bilərik. Məsələn, onu bilirəm ki, sən bu işin öhdəsindən gələrsən. Burada onu sözü əvəzlik qəlibdir və tamamlıq budaq cümləsidir. Bilirəm ki, bu işin öhdəsindən gələrsən. Burada da əvəzlik qəlib olmadan işlənən tamamlıq budaq cümləsi oldu. Və həmçinin təyin də bu cürdür. Buna da misal çəkə bilərik, amma videomuz uzun olmasın deyə misal çəkmirik. Keçid alırıq növbəti sualımıza. Baş və budaq cümlələr aşağıdakı bağlayıcılardan hansılarla bağlandıqda budaq cümlə həmişə birinci işlənir. Budaq cümlənin birinci işlənməsi üçün güzəşt və şərt bağlayıcıları lazımdır ki, budaq cümlə həmişə birinci gəlsin. Bu da E variantıdır, əgər və hərçənd bağlayıcıları. Baş və budaq cümlələr aşağıdakı bağlayıcılardan hansılarla bağlandıqda budaq cümlə həmişə birinci işlənir. Yəni, bilirik ki, güzəşt və şərt bağlayıcılar olmalıdır. Cavab E variantı. Madam ki, indiki bağlayıcılar. 31-ci sual. Cərgələrin birində budaq cümləni baş cümləyə bağlayan bağlayıcı sözlər verilmişdir. Biz bilirik ki, bağlayıcı sözlər sual əvəzlikləri ilə əksərən əvəzlik qəlibləri, yaxud onun ikinci adı qarşılıq sözlər isə işarə əvəzliyi ilə ifadə olunur. Burada cavabımız olur B variantı. Hara, nə zaman, necə? 32-ci sual. Cərgələrin birində budaq cümləni baş cümləyə bağlayan bağlayıcı sözlər verilmişdir. Eyni sual təkrarlanır. Cavabımız olur D variantı. Kim, nə, nə qədər? 31-ci sual. Daha doğrusu 33-cü sual. Hansı cərgədəki sözlər xəbər budaq cümləli tabeli mürəkkəb cümlənin baş cümləsində işlənən əvəzlik qəliblərdir? Biraz öncə dediyimiz kimi əvəzlik qəliblər işarə əvəzliklərlə ifadə olunur. Burada isə olur cavabımız
elədir, belədir, bu idi. Niyə D variantını götürürük? Çünki xəbər budaq cümləsindən söhbət gedirsə, təbii ki, əvəzlik qəlibdə xəbərlik şəkilçiləri qəbul etməlidir. Burada dir və idi hissəciyi əvəzlik qəlibi xəbər vəzifəsində çıxış etməyə məcbur edir. Keçid alırıq növbəti sualımız olan 37-ci suala. Baş cümlədə qəlib söz kimi ona əvəzliyi işlənmişdir. Budaq cümlə hansı növdə olacaqdır? Ona əvəzlik qəlibi cümlədə tamamlıq vəzifəsini daşıdığı üçün budaq cümlədə tamamlıq budaq cümləsi olacaq. Cavabımız D variantı. Yazıldı ki, işlər qaydaya düşüb. Tabeli mürəkkəb cümləsində baş cümlənin xəbəri feilin hansı qrammatik məna növündə işlədilsə, budaq cümlənin növü dəyişər. Biz bilirik ki, ki bağlayıcısı ilə bağlanan mürəkkəb cümlələrdə əksərən 99% deyərəm ki, birinci baş cümlə gəlir, sonra budaq cümlə. Deməli, yazıldı baş cümlədir və məçhul növdədir yazılmaq. Bizdən soruşulur ki, baş cümlədəki feilin qrammatik məna növünü necə dəyişsək, budaq cümlənin növü dəyişər. Yazıldı, nə yazıldı? Baş cümləyə nə sual verdiyimizə görə bu cümlə mübtədə budaq cümləsidir. İndi biz yazıldı sözünü elə dəyişməliyik ki, budaq cümlə növü dəyişsin. Təbii ki, yazmaq feilini biz qaydış növdə işlədə bilmərik. Çünki heç bir şey öz-özünə yazıla bilməz. Onu bir yazan olmalıdır. Ona görə birinci variant olmur. Məlum növdə. Yazdım ki, işlər qaydaya düşüb. Nəyi yazdım? Gördünüz, bayaq dedik, nə yazıldı? İndi deyirik, nəyi yazdım? Deməli, məlum növə çevirsək, mübtədə budaq cümləsi tamamlıq budaq cümləsinə çevriləcək. Yazdırdım ki, işlər qaydaya düşüb. Yazdırdım. İcbar növdə nəyi yazdırdım? Yenə tamamlığın sualını veririk. Deməli, cavabımız olacaq 2 və 3. Cavab D variantı. Məlum və icbar növə çevirdikdə mübtədə budaq cümləsi tamamlıq budaq cümləsinə çevrilmiş olar. Növbəti sualımız 72. Elə insanlar var ki, baş cümləsinin davamı hansı budaq cümlə olar? Biz dedik ki, işarə əvəzlikləri əvəzlik qəlib adlanır və əvəzlik qəlib cümlədə hansı roldadırsa, budaq cümlədə həmin cümlə üzvünə görə adlanacaq. Elə insanlar var ki, burada işarə əvəzliyi, yəni əvəzlik qəlib elə, insan sözü ismə aid olduğu üçün cümlədə təyin olur. Deməli, budaq cümlədə təyin budaq cümləsi olacaq. Cavabımız B variantı. Elə danışır ki, baş cümləsinin davamı hansı budaq cümlə olur? Yenə elə əvəzlik qəlibdir. Danışır sözünə aiddir. Yəni, zərfə əvəz edilmiş işarə əvəzliyidir. Deməli, tərzi hərəkət necə danışır? Tərzi hərəkət budaq cümləsi olacaq. Növbəti sualımız bağlayıcı sözlər cərgəsini göstərin. Yenə sual əvəzliklərini axtarırıq. Necə, nə, nə qədər, nə vaxt cavab C variantı. Tabeli mürəkkəb cümlədə işlənən bağlayıcı sözlər cərgəsini göstərin. Yenə bağlayıcı söz deyirsə, sual əvəzliklərini axtarırıq. Necə, hara, nə, hansı? E variantı. Tabeli mürəkkəb cümlənin baş cümləsində işlənən əvəzlik qəliblər hansı sıradadır? Əvəzlik qəlib deyirsə artıq. İşarə əvəzliklərindən söhbət gedir. Və cavabımız olur D variantı. Bu, o, belə, o zaman. Bu, bizim əvəzlik qəliblərimiz olur. 83-cü sualda soruşulur. Yenə də sizdən soruşuram. Sizin kənddən seminariyada oxuyan varmı cümləsində budaq cümləni baş cümləyə bağlan vasitə. Yenə də sizdən soruşuram.
2, burada 2 bağlayıcısı iştirak edə bilərdi, amma verməyiblər. Deməli, intonasiya ilə bağlanıb. Baş cümlə, budaq cümləyə. Cavabımız olur B variantı. Şərt budaq cümləli tabeli mürəkkəb cümlə baş cümləyə hansı vasitə ilə bağlanmışdır? Tam cavabı göstərin. Hərgah dostlarımız köməyə gələcəksə, çətinliyimiz olmayacaq. Burada bağlayıcı, yəni hərgah bağlayıcısından və gələcəksə, sasə şərt şəkilçisi. Deməli, cavab A variantı olacaq. Budaq cümlənin xəbəri feilin hansı zamanındadır? 85-ci sual. Gözünə yuxu getmişdi ki, qulağına musiqi səsi gəldi. Biraz öncə demişdim ki, ki bağlayıcısı bağlanan 99% cümlələrdə birinci baş cümlə gəlir. Lakin bu qayda bu cümləyə aid deyil. Çünki bu zaman budaq cümləsidir. Zaman budaq cümləsində ki bağlayıcısı gəlsə də birinci budaq, sonra baş cümlə gəlir. Deməli, bizə lazımdır gözünə yuxu getmişdi ki, bu cümlənin cümlədəki feil, daha doğrusu xəbər feilin hansı zamanındadır? Getmişdi. Getmiş, miş, nəqli keçmiş zaman şəkilçisi, cavab D variantı. Mən səni istəməsəydim, Fəxrəddin, bir dəqiqə bu dünyada sağ qalmazdım. Nümunəsində baş cümlənin xəbəri feilin hansı şəkli ilə ifadə olunmuşdur? İstəməsəydim, istəməsəydim şərt şəkilçisi var. Deməli, birinci cümlə budaq, ikinci baş cümlədir. Və baş cümlənin bizdən nəyini soruşur? Feilini hansı şəkildə olduğunu xəbərin. Qalmazdım. Qeyri-qəti gələcək zaman bunu eləyir xəbər şəkli. Cavab C variantı. Feil xəbər şəklindədir. İstəyirəm ki, sən mənim bu soyuq evimi isidəsən. Tabeli mürəkkəb cümləsində budaq cümlənin xəbəri feilin hansı şəklindədir ki, burada tamamlıq budaq cümləsini birləşdirib baş və budaq cümlələri və burada birinci baş, sonra budaq cümlə gəlib. Və budaq cümləsi, sən mənim bu soyuq evimi isidəsən. İsidəsən arzu şəklində olan bir feildir. B variantı. Doğrudur, oxumusan, amma bu çox azdır. Tabeli mürəkkəb cümləsinin birinci tərəfi nədir? Oxumusan. Doğrudur, oxumusan. Burada budaq cümlə. Burada budaq cümlədir, amma burada amma. Doğrudur, düzdür tipli modal sözlər işlənən, ara sözlər işlənən tabeli mürəkkəb cümlələrdə, yəni qarşılaşdırma budaq cümləsində tabesli əlaqəsi olan amma ancaq işlənə bilər. Cavabımız olur B variantı, qarşılaşdırma budaq cümləsi. Keçid alırıq növbəti testimizə. Tabeli mürəkkəb cümlələrin birində əvəzlik qəlib işlənmişdir. Əvəzlik qəlib, yəni işarə əvəzliyi. Atam bunu da mənə tapşırdı ki, çalış insanlara yaxşılıq elə. Bunu əvəzlik qəlibdir. Bunu mənə verəndə dedi ki, ehtiyatlı olmaq lazımdır. Burada bunu sözü əvəzlik qəlib kimi götürülə bilmir. Çünki budaq cümləni əvəzlik qəlibin yerinə qoya bilmirik, amma A variantında qoya bilirik. Atam insanlara yaxşılıq etməyi mənə tapşırdı. Bunu qəlibinin yerinə qoya bildik, amma ikinci variantda bunu eləyə bilmirik. Adili çox sevdiyi üçün tapşırdı ki, özünü hər şeydən qorusun. Burada əvəzlik qəlib yoxdur. Kimə söz daha çox təsir edibsə, işlərində nöqsanlara yol vermir. Burada kimə bağlayıcı sözü işlənib, ancaq qarşılıq sözü, yəni əvəzlik qəlib işlənməyib baş cümlədə. O kitabları gördükdə dedi ki, burada biz onu əvəzlik qəlib götürə bilməliyik, çünki baş cümlənin mübtədasıdır.
və tamamlıq budaq cümləsidir. 117-ci sual. Tabeli mürəkkəb cümlələrin birində əvəzlik gəlib işlənməmişdir. Onu görənlər deyir ki, çox sadə adam imiş. Nəyi deyir? Onun çox sadə adam olduğunu. Burada əvəzlik gəlib işlənməyib. Çünki budaq cümləni onu əvəzliyini yerinə qoya bilmirik. Dünyada elə ölkələr var ki, hələ də müstəqillik qazana bilməyiblər. Dünyada hələ də müstəqillik qazana bilməyən ölkələr var. Elə əvəzliyini yerinə qoya biliriksə, deməli o, əvəzlik qəlibdir. Bunu mənə başa salın ki, Tahiri kim əvəz edəcək? Tahiri kimin əvəz edəcəyini mənə başa salın. Əvəzlik qəlibin yerinə, yəni bunun sözünün yerinə qoya bildik. Vəliyə o da aydın oldu ki, dostu onu unutmayıb. Vəliyə dostunun onu unutmamağı da aydın oldu. Əvəzlik qəlibin yerinə işlədə bildik. Atana bunu da deyərsən ki, sabah saat 9-da yola düşəcək. Sabah saat 9-da yola düşəcəyimizi atana deyərsən. Burada da əvəzlik qəlibin yerində işlədə bildik. Bu da cümləni cavabımız olur A variantı. Biri tabeli mürəkkəb cümlədir. Bakıdan tez-tez xəbər tutar, onlara sovqat göndərərdi. Burada sadə cümlədir, həmciz xəbərli. Çünki hər iki işi görən o əvəzliyidir. Yaxınlıqda ərzaq dükanı olmasına baxmayaraq, atam... Üzr istəyirəm. Birinci, tabeli mürəkkəb cümlədən söhbət gedir. Yaxınlıqda ərzaq dükanı olmasına baxmayaraq atam şəhərdə alış-veriş edirdi. Gəlmişdim səni görüm. Bu da tabeli mürəkkəb cümlə deyil. Zəng edib toy sahibinə ürək sözlərimi dedim. Burada da səhər açıldı, adamlar şey olandı. Cavabımız olur B variantı. Yaxınlıqda ərzaq dükanı olmasına baxmayaraq atam şəhərdə alış-veriş edirdi. Bu, tabeli mürəkkəb cümlədir. Nəzər salırıq. 131-ci suala. Budaq cümləsi qeyri-müəyyən şəxsli cümlə olan tabeli mürəkkəb cümləni göstərin. Qeyri-müəyyən şəxsli. Birdən müəllimə elə gəldi ki, onu imtihan edirlər. Təzəcə evə gəlmişdi ki, bu zaman budaq işığı söndürdülər. Burada zaman budaq cümləsidir və birinci budaq cümlə gəlib və burada gəlmişdim. Qeyri-müəyyən şəxsli deyil, müəyyən şəxslidir. Deyirlər ki, nəyi? Tamamlıq budaq cümləsidir və baş cümlədir. Budaq cümlə deyil. Qeyri-müəyyən şəxsli olsa da budaq cümlə deyil. Budaq cümlə Elçin sabah gələcək. Bu da müəyyən şəxslidir. Ağsaqqallar danışırdılar ki, nəyi? Tamamlıq budaq cümləsidir və ağsaqqallar mübtədə olduğu üçün müəyyən şəxsli olur. Onlar özlərini sakit göstərməyə çalışsalar da, burada da budaq cümlə çalışsalar, amma mübtədası onlar. Cavab olur A variantı. Birdən müəllimə elə gəldi ki, onu imtihan edirlər. Birinci baş cümlə, sonra budaq cümlə, budaq cümlə onu imtihan edirlər, qeyri-müəyyən şəxsli cümlədir. Hansı tabeli mürəkkəb cümlədə budaq cümlə baş cümləyə bağlayıcı sözlə bağlanmışdır? Bağlayıcı söz, yəni sual əvəzliyi. Nə qədər deyiblər, o qədər gətirərsən. Cavabımız elə A variantıdır. Nə qədər bağlayıcı söz, o qədər əvəzlik qəlib, yaxud da qarşılıq söz.